Sürücülərin diqqətinə bir xəbəri çatdırmaq istəyirəm. 27 mart tarixində hava limanı yolu üzərində yerləşən Sabunçu yol qovşağının Zabrat qəsəbəsi istiqamətində düşən hissəsində təmir işləri aparılacaq. Avtomobil yolları Dövlət Agentliyindən verilən məlumata görə bu səbəbdən sözü gedən yol ötürücüsü üzərində hərəkət təmir aparılan zolaqlar üzrə qismən məhdudlaşdırılacaq. Sürücülərdən aparılan işləri anlayışla yanaşaraq qeyd edilən ərazidə hərəkətdə olarkən yol hərəkəti qaydalarına və müvəqqəti quraşdırılmış yol nişanlarının tələblərinə riayət etmələri xahiş olunur.